bu, İslam Respublikasında 2009-cu ildə mübahisəli prezident seçkilərinin ardınca keçirilmiş kütləvi nümayişlərdən bəri hökumətə qarşı minlərlə etirazçının iştirak etdiyi ən böyük aksiyadır. İranın media xəbərlərini güclü nəzarətdə saxlamasına baxmayaraq, Amerikanın səsinin Fars şöbəsi Twitter səhifəsinə yüklənən videoların həqiqi olduğunu təsdiqləyib. Bu görüntülərdə etirazçıların yürüşü, nümayişçilərin hüquq mühafizəçilərinin maşınını silkələdiyi göstərilir. Atəş səsləri eşidilir. Etirazçılar eləcə də Nuradan şəhərindəki polis postunu yandırıb. Bütün bu nümayişlərin əsasını isə İslam Respublikasından narazılıq təşkil edir. People are very angry actually at the economic and political. İnsanlar çox qəzəblidir. Onların qəzəbi iqtisadi və siyasi vəziyyət, korrupsiya və pis idarə etməyə qarşıdır. Bunlar radikallaşma üçün əsas yaradır. Biz bunu nümayişlərdə görürük. Belə görünür ki, zorakılıqlar davam edəcək. With the clash with the security forces and it looks like the violence is actually going to continue. İlkin məlumatlarda bu etirazların yanacaq və ərzaq qiymətlərinin qalxmasına görə olduğu deyilirdi. Lakin bəziləri bunun səbəbinin daha dərin olduğunu söyləyir. Bunun əsas səbəbi yalnız inflyasiya zamanı qiymətlərin qalxması və əmək haqqının artırılmaması, xüsusilə də nüvə müqaviləsindən sonra verilən vədlərin yerinə yetirilməməsidir. İranlıların çoxu nüvə müqaviləsindən sonra maliyyə vəziyyətinin yaxşılaşacağına ümid edirdi. Siz qocalar əllərinizi qaldırıb bizi məhv etdiniz. İndi isə biz gənclərə əllərimizi qaldırırıq. Kişi olun və qarşımıza çıxın. Keçən bazar günü onlarla insan İranda nümayişlərə dəstək və İslam Respublikasına etiraz bildirmək məqsədi ilə Vaşinqtonda Ağ Evin qarşısına toplaşdı. Prezident Donald Trump isə Twitter səhifəsində İran hökumətinin çökdüyünü, adi İranlıların isə ərzağa, azadlığa və insan haqlarına ehtiyacı olduğunu yazdı.